Alkışlar gelsin, mübarek olsun kızım. Mübarek olsun. Çok sağ olun. Uzun yollar gət edərəm, dursa belə yol gözümə. Əmanət etmərəm səni sağ gözümdən sol gözümə. Harda bir bəyzadə görsəm, eşqə düşərsəm yolçudur. Aləmin mənə borcu var, canım da sənə borçudur. İndi səhərləndim. Köy xanım, qəhərləm, mənim vaxtı deyil, bir rəqs eləyək deyirəm. Mən öz aləmdə elə bilən bugün sürprizlər hazırlamışam. Deməli, ən böyük sürprizi sən bizə... sən mənə hazırlamışsan, çox sağ ol, çox təşəkkür edirəm. Könül xanım, bizim özümüz ana olanda hələ şuurumuz o qədər kəsmirdi ki, uşağa hər gün laylay demək lazımdır. Əslində, qız uşaqlarını tez ailə qurmağa şərait yaratmayın. Onlar özləri dünyanı dərk eləsinlər. Mən də uşaq idim, uşağım da uşaq idi. Anlamırdım ki, buna layla demək lazımdır. Sadəcə qorxurdum ki, ölməsin, bunu saxlayım, böyüdüm. Amma indi sizin əsl laylay vaxtınızdır. Əsl laylay vaxtınızdır. Bu yaxşıdır, maşallah. Ləmana laylay oxuyanda ağlayırdı. Yəni, imkan vermirdi, amma dəniz yatıb. Xoşuna gəlir, deyəsəm. Allah bütün hər kəsə olmayanlara qismət eləsin. Əlinizdə, ucunuzda qalsın. Sağ olun. Oynayaq. Oynayaq. Elə dənizlə bərabər oynayaq. Yox, elə belə. Ay Allah, bundan 5 dənə ver. Göydə uçan quşlara ver. Ay Allah, bundan 5 dənə ver. Göydə uçan quşlara ver. İstedadının fəaliyyətinə görə daxil olub. Çox belə yüksək, yəni qiymətlə, yüksək səslə inşallah bunu da oxuyarsın. Sonra deyərlər ki, belə. Özü də ki, inanın, imtahanda heç kəs bilmədi, heç indi də bilən yoxdur ki, yəni məhz mənim qardaşım balasıdır. Yəni Teymur müəllim, Teymur Göyçay bilmir.
Keçən gün toyda oxuyan qız sənsən. Mən üzüyümü çıxartdım sənə bağışladım. Xatırlayırsan. Nəli və sənə deyəsə, alqışlar gəlsin. Maşallah. Gibi deyil, qızın parçasıdır. Alqışlar gəlsin, mübarək olsun qızım. Sırbala, qorba, sır. Mübarək olsun. Benim ulduzu. İnsanlar alkışlamamı unuttular heyecanla. Niye böyle eminsiniz? Benim ulduzu. Heveslendirin kızımızı. Sonra nihayet ki. Ben valla bir hediye yine var ama. Zor böyle Reşat istiyorsan buyur. Reşat indi sen buyur ay Reşat. Reşat sen hediyen diyesen. Diyesen bacınınkinden kuru koydu gel. Hamımız bir ağızdan maşallah deyin. Köylü hanıma göz değmesin. Reşat. Anamdan sana. Getir. Hele hele boy hele var. Ay Allah. İbaret olsun. Bizim kol var. İbaret olsun. Reşat, sizin bacı qardaş hər ikinizin sözün yaxşı mənasında qiftəsin eləyənlər var. Sevinir bax bacın, siz sənətkar ailəsində doğulub böyümüşsünüz, siz xoşbəxt insanlarsınız. Siz sənətkarın görünməyən hissələrinin ağırlıqlarını yaşamış insanlarsınız. Çünki ananız sizə yetərincə zaman ayıra bilmir, çünki xalqın qızıdır, xalqa zaman ayırıbdır. Amma sizi əziyyətlə böyüdür. Bugün burada oturmuşsunuzsa bu elə belə deyil. Bu ananın yuxsuz gecələridir, yuxsuz ömrüdür. Ama indi anan sənə son model Porsche arabası bağışlayır. Mübarək olsun. Can sağlığını sürəcək. Ama söz ver ki, qızlardan qabaq məni gəzdirəcəksən bir dəfə. Söz ver. Çox mübarək olsun. Can sağlığını sürəsən. Rolun möhkəm olsun. Bilmirdin ki, sən deyil. Yok, toxunum görüm. Reşat, Reşat, buradasın Reşat. Buradadır, buradadır. Niye, niye bu kadar hediyeden sonra insan neyine mi oynamalıdır bence? Hamıya sevinç arzu edirəm. Güzel sevinç arzu edirəm. Herkese kısmet olsun. İnşallah. Hamımızın hayatı güzel sürprizlerle dolu olsun. Sağ İnşallah, olun, amin, amin. Çok maşallah deyin, göz değmesin Kirli Hanım'a. At kaldı, boşaldı. Göz değmesin. İnşallah. Bəs nənəmizin hədiyəsi yoxdur. Xalanın hədiyəsi var. Xalanın hədiyəsi var. Gəlsin xala. Hədiyə mi? Sən də. Laza, gəl, gəl, gəl. Alqışlayaq. Kifayət xanımı. Annəmə. Büyük annə. Sən nə gətirirsən? 1000 manat. Bax, bax. Əsr, əsr, bax, düzün bu elə. Mağdur. Nə xoş. Çok sağ olun, evet, çok sağ olun. Payın çok olsun. Ne çaylık pensiyadır, ne o? Bu da benim hediyem balaca kızımıza. Can sağlığıyla istifade etsin inşallah. Kimin ne hediyesi var, buyur getirin. Her şey derim, kim ne düşünüp hamsını getirsin. Gel, ben sana kim ne rengisi getirin. Kimin ne? Bu Deniz'in, bu da Zaur Nedir? Aynen. Göz muncuğusu var, göz muncuğusu var. Maşallah, Allah'ın sayıra. Uzun yollar gət edərəm. Dursa belə yol gözümə. Emanet etmərəm səni sağ gözümdən, sol gözümə. Harda bir bəyzadə görsəm, eşqə düşərsə yolçudur. Aləmin mənə borcu var. Canım da sənə borçlu. Sənlərin bəxtim olan bir qızıl çiçək. Mən sənin ətrini duya bilmədim. Sənlərin bəxtim olan bir qızıl çiçək. Senin adını duyabilmedim. Sen sordun, hasretim.
eyle çekmece. Ben ise bu mezan duyabilmem. Sizin soldum hasretten eyle çekmece. Ben ise bu mezan duyabilmem. Yaşadığın her an güzel, yaşadığın her an güzel. Sevinç nedir, keder nedir, ellerinden içirem sen. Şerbet nedir, zehir nedir? Hele geldin işte, hatıra yüzüm. Hele ayrılığın nedir gözüm? Hele başka birisini, başka birisini sevebilmezse, gül çiçeklerin destesi kalır. Buca sürüpse düstesi kalır. Düstesi kalır. Başka birisini, başka birisini seni Erhan bana bir sır açtı. Kışı koruma derdin bu hicranın. Eyvah az olmaz. Ne seve seve ayrılmadan olmaz. Başka birisini sevebilmezsen. Kar gözümüzü yaşı durmaz. Eyvah bozulmaz. Bile seve seve ayrılmak olmaz. Başka birisini sevebilmezsen. Gülün içine gülmeni bestesi kalır. Bulacak sözümse üstüsü kalır. Elimde sesi kalır. Başka birisini, başka birisini sevebilmezsen. Öyle canlanmanın bestesi kalır. Olacak sevipse tüsüsü kalır. Elinde bestesi kalır. Başka birisini, başka birisini sevebilmezsen. Bize